Rusiyadan Qarabağ açıqlaması. Tərəflər əhalini sülhə hazırlayacaq. ATƏT-in Minsk qrupunun həmsədrləri Azərbaycan və Ermənistan əhalisini sülhə hazırlığı üçün konkret addımlar hazırlamalı olacaqlar. Reaksiya TV xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova Minsk qrupunun münaqişə tərəflərinə iki ölkə əhalisinin sülhə hazırlanması üçün konkret qərarları qəbul etmək haqqında çağırışı şərh edərkən deyib. Zaxarova qeyd edib ki, bu konkret addımların bütöv kompleksidir. Tərəflər Minsk qrupunun həmsədrlərinin köməyi ilə bu istiqamətdə addımlar atmağa məcburdur. Zaxarova tərəflər arasında dialoqun olduğunu da qeyd edib.